İnsanın sahib olduğu ən böyük neymət, onun sağlamlığı, canı və sağlamlığında olan problemlərdən danışacaq. Bütün veriliş boyunca müxtəlif suallarımız olacaq, peşəkar mütəxəssislərimiz olacaq. Böyrək xəstəliklərindən əziyyət çəkənlər, sağlamlıq problemləri sizi bir də narahat eləməyəcək. Çünki studiyamızda Gürcüstanın tibb nəhəngi, yüksək texnologiyalı Qoça İngorov adına klinikanın ümumi cərrahı, transplantolog İrakli Glonti olacaq. Mütəxəssis, xroniki böyrək çatışmazlığı da daxil olmaqla bir çox problemə aydınlıq gətirəcək. Bütün suallarınızə canlı efirdəcə cavab tapacaqsınız. Yaşamaq gözəldir, daha bir fürsət də verir. Verilişdən sonra ödənişsiz müayinələr olacaq. Əlavə məlumat üçün qaynar xətt nömrəmiz 055-475-5505. Saat 2-dən 4-ün yarısına qədər ARB-də yaşamaq gözəldirin vaxtıdır.